əsgərlərdəki ruh yüksəkliyi çox gurur verici bir hiss idi mənim üçün. Xəstəxanalardan məzəklər gəlir ki, bəs sizin əsgəriniz yaralı olur-olur, mənə məcbur edir ki, mən döyüş meydanına qayıtmaq istəyirəm. Nə məsləhət görürsünüz, deyirəm ki, müalicəsini davam edəsin. Elə olurdu ki, eyni istiqamətdə döyüşən uşaqların hamısı birdən gəlirdilər. Məsəl üçün, deyirdik ki, məsəl filan soyadına ya adına çəkirdi, deyirdi ki, buradadır, narahat olma, salamatdır. Həkimlərdən kimsə gedib onun sarısına, yarasına baxanda yalvarırdı ki, həkim, xahiş edirəm sizdən, nə olar? Mən subayam, o evlidir. Nə olar, ona baxın, onun nəsə problemi olmasın da, sonra mənə baxarsınız. Elə bir hərbi qulluqçularımız olurdu ki, baxırdıq, deyirik sən, buranda da var da, deyirik, xəbərim yoxdur. Yəni, qəlpə dəyib, hiss eləməyib. Bu düşünün ikisi sınıb, döş qəfəsindən güllə dəyib, yardımlar göstərib, gəlib, zarafatla, gəl, sən nə olubdur, gəlib sən bura, çox sakit və belə soyuqqanlıqla. Əşk balaca bir şeydir də başıma gəlib. Yəni, yalnız onu xüsus təyinatdan gözləmək olar. Əliyev Kərəm. Biz yəni orada hücuma keçməmişdən bir saat qabaq minamiyyot mərmisi düşdü yanına, ağır kontuziya aldı. Özündə deyildi. Onu istədiyi təxliyə edək, göndərək daha geriyə. Danışdım ya, yəni Əliyev. Vəziyyətin ağırdır. Ged geriyə, yəni döyüşə bilməzsən bu vəziyyətdə. Dedi, yox, döyüşəcəm, yaxşıyam. Döyüşə girəndə o, həmin Xocavan istiqamətində orada yaralandı. Və əsir düşməsin deyənə qranatı əl qumbarası çəkib özünü partlatdı və özünə bir yerdə 10 dənə düşmən qüvvəsini öldürdü. Elə bir yaralanma alıb ki, mərmi sağ çiyindən girib, çənəsindən, üzündən, ağzının içərisindən, gözündən çıxıb, gözündə dağıdıb. O vəziyyətdə yaralı qazimiz əynindəki paltarı çıxartmağa qoymur ki, o paltarın üstündə şəhid qanı var. Gördüm, uşağım 2003-cü ildə və baldırdan ayağı gedib. Baxdım amputasiya olunub, baxdım belə istərsəməz, yəqin ki, əsgər mən biruzə vermirdim həmin dəqiqədə ki, əsgərdə heç vaxt belə ruh düşkünlüyü olmasın. Nəsə üzümdən yəqin nəsə sezdi də. Dedi həkim, belə baxdı sifətimi, dedi həkim, mənim ayağıma baxanda nəsə sizin sifətinizə qəribə ifadə aldı. Siz dedi, narahat olma, mən bu ayağımı müqəddəs torpaqda itirmişəm. Sanaxçı kəndini ələ keçirdik, sanitarımız var idi, Cavadov Yılmar. Yəni, çox yüksək dərəcədə peşəkar bir sanitar idi. Çünki orada 8 nəfər yaralı var idi, 8 nəfəri 2 gün biz orada yaralı qaldıq və 2 gündə o Cavadov Yılmar orada ilkin tibbi yardım göstərir və gecə səhərə kimi o insan yatmırdı.